Bugün Yasamal rayon məhkəməsinin inzibati binasında 1-ci Qarabağ müharibəsi zamanı əsir götürülmüş azərbaycanlılara qarşı amansız işgəncələr verməkdə ittiham olunan erməni hərbiçilər Mikırtıçyan Lüdvik və Xosrovyan Alyoşanın cinayət işi üzrə məhkəmənin növbəti iclası keçirilir. Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə zərər çəkmiş qismində Zahid Həsənov dindirilib. Onun sözlərinə görə 1994-cü ildə erməni hərbiçiləri tərəfindən əsir götürülüb. Biz 4 nəfər əsir Xankəndidə saxlanırdıq. Mən, Sergey Azər Aslanov və digər bir əsir, 5-6 erməni hərbiçi gəldi. Azər Aslanovu komandirin otağını təmizləməyə apardılar. 2 saatdan sonra geri qaytardılar. Sonra həmin əsiri yenidən apardılar. Ermənistan xüsusi xidmət orqanları onu söhbətə tutmağa başladılar. 1 saatdan çox söhbət apardılar. Həmin ermənilər gəldilər ki, otağı Sergey təmizləyəcək. Məlum oldu ki, onlar Azər Aslanovu ələ alıblar və otağı təmizlətməyiblər. Sergey gəldi dedi ki, Azər otağı təmizləməyib. O hadisədən sonra Azərə istədiyi yeməyi verirdilər. Məlum oldu ki, Azər Aslanov ermənilərlə iş birliyinə girib, həmin ildə Azər Aslanov Bakıda metronu partlatdı deyə Zahid Həsənov əlavə edib.